Növbəti qədim abidəmizi görmək arzusuyla yola çıxdıq. Bir vaxtların paytaxt şəhəri Şamaxıda durduq. Sözü qılıncdan kəsərli, Nəsimi, Seyid Əzim, Sabir kimi neçə-neçə ustadın yurdu. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Nəinki Azərbaycanın, eyni zamanda Qafqazın ən qədim dini ocağı Cümə Məscidi ilə tanınır. Kompleks 743-cü ildə tikilib və təkcə Cənubi Qafqazda deyil, həm də yaxın şərqdə, Dərbənddə inşa olunan məsciddən sonra ən qədim İslam məbədi hesab olunur. İbadətgah 13 əsrdir ki, hüzurun və ümidin qapısıdır. Bəzi mənbələrdə Xəzər Xaqanının belə İslamı məhz burada qəbul etdiyi bildirilir. Aleksandr Düma isə Qafqaz səfərində Cümə Məscidi haqqında yazırdı. Mən Şamaxı şəhər Cümə Məscidinin biz mədrəsə deyirik, akademiyasında oldum. Və o akademiyada İslam elmləri ilə yanaşı, dünya elmlərindən, astronomiyanın, həndəsənin, cəbirin ən son nailiyyətləri tədris olunurdu. Bunu sübut edən dəlillər məscidin həyətində qorunur. Ötən əsrin 80-ci illərində burada aparılan təmir işləri zamanı mədrəsə, hücrə və qəbirlər üzə çıxıb. Məscidin həyətindəki bu su quyusunun onun tikilmə tarixindən daha qədimlərdə tikildiyi bildirilir. İhtimallara görə məscid özü də əvvəl mövcud olan hansısa məbədin üzərində inşa olunub. Tarixən Şamaxı dağıdıcı zəlzələlərə məruz qalıb və çox güman ki, həmin tikili də bunun nəticəsində dağılıb. Elə Şamaxı Cümə Məscidi də dəfələrlə yeraltı təkanların qurbanı olub. Lakin heç bir fəlakət onu tarix səhnəsindən silə bilməyib. Sovet hakimiyyəti illərində isə sanki xalqa gözdağı verilməsi üçün yararsız və baxımsız hala salınıb məscid. 2013-cü ildə dini kompleks əsaslı bərpa olunaraq yenidən həyata qazandırılıb. Məscidin 36 metrlik iki minarəsi də yeni inşa olunub. Şamaxı Cümə Məscidi memarlıq üslubu baxımından orijinallığı ilə seçilir. İslamın Qafqaza yayılmasında olduqca böyük rol oynayıb. Bölgədə, ümumiyyətlə Azərbaycanda bu məscid bizim dini kimliyimizdir. Bax, bunun əhəmiyyəti budur ki, yəni din o qədər o devirdə burada inkişaf edibdir ki, burada bu boyda, bu regionda, bu boyda bir məscid inşa olunubdur.
Cümə məscidi həm də özündə 1918-ci il Mart soyqırımının izlərini daşıyır. Məhz həmin tarixdə yerli şamanları erməni quldur dəstələrindən qorumaq üçün bura sığınıblar. Daşnaqlar dini ibadətgahda yanğın törədərək təqribən 1700 günahsız insanı qətlə getiriblər. Onların arasında yaşlılar, uşaqlar və qadınlar üstünlüyü təşkil edib. Məscidin bərpası zamanı bu izlərə toxunulmayıb. Günel Habil qızı, Rəna Yunisli, Ayxan Kərimli, Mədəniyyət xəbərləri.